Aprelin 5-i Brüssel'de Avropa İttifaqı, ABŞ ve Ermənistan arasında üç tərəfli görüş baş tutdu. Görüşün əsas məqsədi kimi Avropa İttifaqı ve ABŞ'ın Ermənistana özünü müdafiə ve iqtisadiyyat sahələrində dəstək verməsi ve bu ölkə ilə əməkdaşlıq imkanlarının müzakirə edilməsi göstərilirdi. Hətta tərəflər Ermənistana 270 milyon avro ve 65 milyon dollar olmaqla yardım ayırmağı da vəd ediblər. Ermənistan tərəfində az, Rusiyada təhlükəli. Azərbaycanda isə Qərbin ikili standartı olaraq qəbul edilən bu vəsaitin ayrılması Qərbin Cənubi Qafqazda yeni planları olduğu və yeni maraqlardan çıxış etdiyini deməyə əsas verir. ABŞ və Avropa İttifaqı hər nə qədər yardımın Azərbaycan əleyhinə ayrılmadığını desə də, Ermənistanın öz hərbi inkişafını kimə qarşı yönəldəcəyi açıq-aşkardır, həm də hər kəsə bəllidir. Beləliklə, Qərb ilə Ermənistanın yaxınlaşmasından danışacağıq. Paraleldəyik. Hər şeydən öncə, Cənubi Qafqazda geosiyasi vəziyyəti yenidən gərginləşdirmək, yeni müharibə və ya qarşı durmalar formalaşdırmağa çalışırlar. Çalışanlar isə məçhul deyil, açıq-aşkar bəllidir. Hər birinin özünün fərqli maraqları olan qərb dairələri, Rusiya və İran kimi dövlətlər bölgədəki müxtəlif problemləri istifadə edərək regionda öz təsirlərini artırmağa çalışırlar. Məsələn, Rusiya Gürcüstandakı separatizm ilə rəsmi Tiflisin necə deyərlər gözünü qorxudur. Ancaq son günlər Cənubi Qafqazı maraqlandıran və onun gələcəyini təhlükə altına atan yeni bir hadisə diqqət mərkəzindədir. Ermənistanın qərbə nizamsız və necə gəldi yaxınlaşması bir neçə aspektdən Cənubi Qafqazda durulmaqda olan suları yenidən bulandıracaq kimi görünür. Birincisi, Ermənistanın bu addımı yoxdan erməni dövləti var edən rəsmi Moskvada birmənalı qarşılanmır. Yəni, Rusiya xəyanətə uğradı. Yaxşı, bəs Kremldə xəyanətə necə cavab verirlər? Xatırlayırsınızsa, müsahibələrinin birində jurnalist Putinə sual verir ki, bağışlaya bilməyəcəyiniz şey nədir? O da cavabında xəyanət deyir. Elə Yevgeni Prigojinin ölümü də xəyanətdən sonraya təsadüf etmədimi? Əlbəttə, Ermənistanın dövlət kimi fiziki ölümünə işarə etmirik. Amma bir çox sahələrdə Rusiyadan asılı halda olan Ermənistanın hərbi, siyasi və iqtisadi sahələrdə ölüm yaşaması elə dövlətin ölümü olmayacaq. Rusiyanın əlindəki təsir vasitələrini nəzərə alsaq, Qərbin Ermənistana marağı azalan kimi, yəni onu Cənubi Qafqazda təh qoyduğu anda, başda Rusiya olmaqla bütün region dövlətləri İrəvanın xəyanətinə rəsmi cavab verəcək. Qərb isə həmişə eyni planla hərəkət edir. Məqsədlərinə çatan kimi onun tərəfində olanları tərk edir. Xüsusilə ABŞ mediasındakı məlumatlara baxsaq görərik ki, yeni prezident seçkilərində köhnə rəqiblər, hazırki prezident Joe Biden və ex-prezident Donald Trump üz-üzə gələcək. Amma bu dəfə Bidenin seçilmək imkanları kifayət qədər az görünür. Trumpın qalib gələcəyi təqdirdə isə ABŞ-ın Rusiya, Türkiyə və Azərbaycan siyasətində yumşalmalar olacağı barədə məlumatlar yayılır. Yəni, Ermənistanın ABŞ-ın havadarlığına əminliyi heç bir il belə çəkmədən uğursuzluğa düçar ola bilər. Fransa və digər Avropa İttifaqı üzvləri isə Cənubi Qafqazda nəinki söz sahibi deyirlər, heç Rusiya və Türkiyə olmadan regiondakı reallıqlara müdaxilə edə bilmirlər. Elə isə, Cənubi Qafqazdakı varlığını Rusiyanın sayəsində sığortalayan Ermənistanın bu addımları atmasının əsas səbəbləri nə idi? Birincisi, Ermənistan yaxşı görür ki, kollektiv qərblə mübarizədə güc itirən Rusiya şərqdə Çinə, Cənubi Qafqazda da Türkiyəyə güzəştə getməyə məcbur qalıb. Çünki Çin Moskvaya hərbi siyasi dəstək verir, Türkiyə isə NATO üzvü kimi Rusiyanın cənub sərhədlərinin təhlükəsizliyində vacib aktordur. Həmçinin Türkiyə özü də qərb ilə isti əlaqələrinə baxmayaraq heç bir anti-Rusiya sanksiyalarında yer almır. Nikol Paşinyan yaxşı başa düşür ki, Cənubi Qafqazda Türkiyənin təsirləri artdıqca, eyni zamanda Azərbaycan güclü dövlətə çevrildikcə, son bir əsrdir qəsbkarlıqla qazandıqlarını xoşluqla itirə bilər və ona yeni havadarlar lazımdır. Bu havadarlar isə Fransa və ABŞ-dan daha yaxşısı ola bilməzdir. Ancaq hesablamadıqları bir reallıq da vardı ki, qərbmeyilli siyasət Ermənistanı digər havadarı ilə də uzaqlaşdıra bilər. İran rəsmi İrəvanın qərbmeyilli addımlarına qarşı nəsə deməsə də, əlbəttə ki, ilk fürsətdə erməniləri bu addımları üçün cəzalandıracaq. Sadəcə indi vaxtı deyil. Mallokratiya israrla Cənubi Qafqaz siyasətində Azərbaycanı zəiflətməyi öncəlik kimi qəbul edir. Ancaq bunun da bir sonu olacaq və o zaman ermənilərin əsl üzü Tehranda da açılacaq.
İkincisi, ermənilər hər nə qədər sülhdən danışsalar da, indi onların əsas məqsədi revanş etmək, Cənubi Qafqazda yenidən status quo-nu öz xeyirlərinə dəyişməkdir. Rusiya və İrandan bu məqsədləri üçün əlavə silah və dəstək ala bilmədilər. Rusiya düşdüyü çətin hərbi siyasi vəziyyətdə Azərbaycan-Türkiyə ittifaqını özünə qarşı çevirmək istəmədi. İran isə Cənubi Azərbaycan və Türkiyə faktorlarını doğru dəyərləndirərək ermənilərin fitnəsinə özünü qurban vermədi. Ona görə də Ermənistanın revanş etmək üçün tərk seçimi qərbi idi. Ancaq ermənilər həmişə olduğu kimi indi də daha artığını istəməkdədir ki, bu da onları azdan da məhrum edəcək. O ki qaldı Ermənistan Avropa İttifaqı Amerika Birləşmiş Ştatları yaxınlaşmasına deyə bilərik ki, bu yaxınlaşma Ermənistana daha xaotik gələcək vədədir. Çünki bu ölkə hər sahədə Rusiyadan asılıdır. Sahib olduğu ərazilərin 1/3-ü tarixi Azərbaycan torpaqlarıdır və qəsbkarlıqla zəbt edilir. Həm də qərb coğrafi olaraq Cənubi Qafqaza uzaqdır və buradakı hərbi siyasi hadisələrə müdaxilə etmək üçün öncə Rusiya və Türkiyə ilə razılaşmaq gərəkdir. Ankara və Moskva isə özlərindən başqa heç bir gücü regiona bıraxmayacaq. Azərbaycan üçün isə yeni bir reallıq doğdu. Əslində, biz bir həqiqəti daha yaxşı anladıq. Necə ki, Rusiya və İranın Azərbaycan siyasəti ilə bağlı söylədikləri xoş sözlərə aldanmaq lazım deyil deyirdik, indi eynisini qərb üçün də deyə bilərik. Xoş sözlər yox, əməl istəyirik. Çünki qərb yaxşı bilir ki, onların ermənilərə ayırdıqları hər bir dollar. Avro, anti-Azərbaycan addımlara dəstək vermək deməkdir. Elə isə, niyə Azərbaycana bir sent belə ayırmayan Qərb, Ermənistana 100 milyonlarla maddi vəsait ayırır? Bu sualları həm Qərbə, həm də özümüzə verib cavabı tapmalıyıq. Növbəti paraleldə görüşmək ümidi ilə sağ olun, salamat qalın.